Ay məlləm. Deməli baxırıq, dayaqdan 1 2 3 dama olacaqdı B nöqtəsi. Yoldaşlar, izah olunur, səhifə 114-də misal 53, misalın şərti belədir. Asan misaldır, amma biraz diqqət tələb elir, diqqət olaq yoldaşlar. Yenə də baxırıq, əlimizdə bu dəqiq heç bir şey yoxdur, amma biz tüsr edəcəyik. Daha doğrusu, veriləni əsasən şərh quraçıq. Sualı oxuyuram. Bir kütləsi 16 kq olan, yəni m = 16 kq olan, bir cins tir, bir cinsdir. Yenə yəni də, yəni sabit qəbul edirəm, yəni kütləsini, yəni p bərabər bölünmüş bərabər paylanıb deməkdir. Bir cins tir a dairə üzərində, a dairə üzərində üfüqi vəziyyətdə tarazlıqdadır. Mənə sual verir ki, tir qalılıqda saxlayan yayın sərtliyi, yəni k = 2 kN/m, kilo birlə 1000 deməkdir, yəni 2000 N/m. J-ni mənə verib 10 olarsa, deyir yayın uzanmasını, bax bu yayın, yayın uzanmasını, yayın uzanmasını hesablayın. Yəni bu məsafəni hesablamaq lazımdır. Diqqət olaq. Birlik yoldaşdır. Həmişə Yaya təsir edən qüvvə, yəni elastik qüvvəsdir, çünki yay elastik deformasiyaya məruz qalır. Deyə. Yaya təsir edən qüvvə elastik qüvvəsidir, yəni F elastik bərabərdir kx-ə. Bir də bilirəm, çubuğumun kütlələri var, deyə, yüklə var deyə. Yəni buna hökmən ağırlıq qüvvəsi təsir edir. Yolaşara bayaqdan nəçə misalla izah eləmişik, bir daha deyirik ki, ağırlıq qüvvəsi təsir eləyir çubuğun ağırlıq mərkəzinə. Və bu da bir cinsdir, yəni bunun tən ortasında təsir eləyəcək. Baxıram, sayıram. Bir, iki, üç, dört, beş, altı altı damanı sayıram. 1 2 3 4 5 6 damadı. 6 damanı yar sərir 3 daman, yəni 1 2 3. Yəni burada olacaq artıq ağırlıq qövsü. Oldu nə? F ağırlıq. Yusupaq əsas iş burdadır. Yəni demişik dönəndənə bir dəfə deyirik. Qüvvənin qolu qüvvədən dayaqədir məsafədir. Yəni ağırlıq qüvvəsinin qolu bax burdan dayaqədən məsafə, yəni pu 1 damadır. Elastik qüvvəsinin qolu isə, elastik qüvvəsinin qolu isə dayaqdan elastik qüvvəsinə qədər olan bağ, bu məsafədir. Yəni 2 damadır. Qurulam artıq yazıram ağırlıq qüvvəsi F elə yazaq ümumiyyətini yazaq. Rəngin düsturu, biranın düsturumuz var. F1L1 bərabərdir F2L2-yə. 1-ci qüvvəm F ağırlıq, 2-ci qüvvəm F elastik qüvvəsidir. Deməli F1 qüvvəm ağırlıq qüvvəsidir. Yəni yazıram F ağırlıq vuraq öz daması, yəni 1 bərabərdir F2 qüvvəsi yenə yəni, elastik qüvvəsi vurax öz daması 2-yə. Ağırlıq mənə kütlə veribdi deyə, kütlə mənə veribdi deyə. Bunu mən mj yazacam, yazıram. mj yəni 1-ə vurmaq yəni e, yazmıram. F ağırlıq mj bərabərdir. Elastik qüvvə deyirləm kx-imətidir. Bayaq yazdım, yazıram. kx vurax 2-yə. Verilənləri yenə yəni qoyuram. Məndən soruşur nəyi? x-i. X soruşulur. x. Yəni buradan x-i tapsam x bərabərdir, yanaşdırıb düşürmək məxrəcə. Yəni 2k məxrəcdə, mj isə olacaq sürətdə. Yəni 2 vur k-nın qiyməti 2000. Burda isə sürətə mj, m-imiz 16, j isə oldu 10. Yəni məxəssə olacaq 4000, sürətdə oldu 160. ifadənə mən belə yaza bilərəm. 16 bölək 400-ü yazıram. 4 vuraq 100. 16-nın 4-ə bölünəcə olur 4, yəni 100-də 4. Yəni 4 santimetr. Yoldaşlar, izah olunur səhifə 114, misal 55. Şəkil bu cürdür. Sonunda mən soruşur ki, bir cinz çubuqdan yenə bir cinz çubuqdan iplərdən asılmışdır. Yəni bu ip və bu ipdən asılmışdır. Mən deyir ki, iplərin gərmə qüvvəsinin T1 bölək T2 nisbətini hesablayın. Görürsüz, biz bilirik ki, hər bir cismin kütləsi var deyə və həmin çubuğa təsir edir ağırlıq qüvvəsi. Yəni bu bir cinsdir, yəni buna ağırlıq vəsiti təsir edir. Bunu ağırlıq mərkəzinə, yəni 1 dama, 2 dama, 3 dama, 4 dama, 5 dama, 6 dama 6 yar sələcə 3 1 2 3, yəni bura təsir edəcək mənə ağırlıq qüvvəsi. Görəcəksiniz, məndən tələb olunan T1 və T2-yə ağırlıq qüvvəsini mən dayağa, yəni ağırlıq qüvvəsinin yerinə qoyub istifadə edə bilərəm. Yəni ağırlıq qüvvəsinin yerinə mən yazacam dayaq. Bura yazım dayaq. Yəni ağırlıq qüvvəsi məndə bura dayaq rolunu oynayacaq artıq. Dayaqdan T1-ə qədər olan məsafə 1 damadır. Dayaqdan T2-yə olan məsafə isə 2 damadır. Yəni t/2 bərabərdir, yəni 1/2-yə. Yolaşır üzülü hesab edən bir anlıq diqqətsizlik eləmişəm axı. E, deməli bildik ki, düsturumuz F1L1 = F2L2 əsasən, yəni F-nə L tərs tutanasıbdir. Yəni burada T gəlmə qüvvəsidir. Yəni həmin şeydir. Yəni mən bu düsturu T1 L1 = T2 L2 yaza bilərəm. Deməli, məndə nəsu T1/T2, T1/T2 idisə mən tapbalıyam tərsinə L2/L1-i, o da bərabərdir. L2-imiz, yəni 2, L2-imiz 2 də amma L1-imiz, yəni 1 də amma cavab olacaq 2, doğru cavab 2-dir. Yoldaşlar izah olunur səhifə 114-da misal 56. Şəkil gözünüz kimidir. Sualda mən deyir ki, yüklər asılmış çəkisi nəzərə alınmayan çubuq tarazlıqdadır. Tarzıq, yəni bax bu çubuq yüklərə görə tarazlıqdadır. Mən deyir ki, ipin gərilmə qüvvəsini, yəni bax bunu gərilmə qüvvəsinin modulunu hesablayın. Baxır yoldaşlar, burada mənə çəkilər var deyə, yəni P var, bunu tapacaqdı ya Allahın köməyi ilə. Bu gəlmə qüvvəsini hələ ki mənə lazım deyil. Yəni bunun özü bu dəqiqə mənə dayaq rolunda istifadə eləyəcəkdir, dayaq rolunda. Deməli yoldaşlar baxıram, dayaqdan P 3 dama məsafədədir. Yəni olacaqdır 3P bərabərdir bu bir dama məsafədədir 1 vuraq x-ə yəni p-nin qiyməti mənə 3 verilib də yəni 3 vuraq 10 bərabər x-ə x də bərabər 30-a yəni buranın qiymətini aldıq 30 p bərabərdir 30 mənə sonra şu gərilmə qüvvəsini gərilmə qüvvəsi yəni bu qüvvələrin bu qüvvə ilə bu qüvvənin cəminə bərabərdir p də bərabərdir 10 + 30 = 40. Yoldaşlar izah olunur səhifə 114-də misal 58. Məsələnin şərti bu cürdür. Deməli misalda mənə deyir ki, kütləsi 12 kq olan bir cins çubuq, yəni kütləsi 13 kq olan bir cins var, bu çubuq, yəni bu çubuq bir cinsdir. Yəni onu istiqrarla bölək. Amma bir cins çubuq mənə deyir ki, o nöqtəsindən keçən baxır o nöqtəsi burdadır. O nöqtəsindən keçən dayaq da altındadır. O nöqtəsindən keçən üfüqi ox ətrafında səbəz fırlana bilir. Tiri üfüqi vəziyyətdə saxlayan elastik yayın uzanması, yəni bax bu, bax bu uzanma, uzanması. 2 sm, yəni 0.2 metr olarsa, deyək ki, yayın sərtliyini k-nı hesablayan və mənə j-ni verib 10 Yox, bax burda elimizdə heç bir məsafə yoxdur, dama yoxdur. Mən necə eləyəm? Özüm məsafə qoyacağam. Dayaqdan bildik ki, bura F qüvvəsidir. Yəni yayda yaranan qüvvə F elastik qüvvəsidir. Yəni F elastik bərabər kx-ə. Dayaqdan yaya qədər olan məsafə mən deyirəm bir L məsafəsi. Biz bilirik ki, bir zil çubuqdur. Deməli bunun kütləsi var və kütləsi var deyə buna ağırlıq və təsir edir. Belə bir şey ağırlıq və təsir eləyir çubuğun tən yarısına mərkəzinə, yəni ba, bura F ağırlıq. Yolda heç hal qarışmasın deyə bunu silirəm. Siz aydın görəsiz deyə. Deməli ağırlıq və təsir tən yarıya, yəni bura F ağırlıq. Dayaqdan deməli bu yarıya qədər olan məsafə, yəni ba, bu ümumi L məsafəsinin yarısı deməkdir. Yəni ağırlıq qovasında qolu olacaqdır elin yarısı. Baqaqdan elastik qüvvəsə gedər olan məsafə elə məsafəsidir. Ağlıq qüvvəsi yarıya təsir eldi, yəni elin də ağlıq olan qolu olacaq elin yarısı, yəni el bölək 2. el bölək 2. Deməli, yenə də düsturumuz, bizim bir dən düsturumuz var, bu axırda bura F1L1 bərabərdir F2L2-yə. 1-ci qəvəm elastik qüvvəsidir, 2-ci qəvəm ağırlıq qüvvəsidir. F1-im, yəni kx, yəni elastik qüvvəsidir kx vuraq uzunluğu l bərabər ikinci qöm ağırlıq qüvvəsidir. Yəni m j vuraq qolu olacaqdır l bölək 2 l bölək 2. Hər tərəfdən l-lər islah oldu. kx bərabər m j bölək 2-yə. Məndən soruşur yayın sərtliyini, yəni, yəni k-nı. k bərabər n j bölək 2x-ə. O da bərabər M-i mənə verib 12, J-ni verib mənə 10, yəni məsələn 2 vurax. Mənə bildirə bilərəm uzanma x-im 102 metrdir, baxın mənə. 102-ni asan olsun deyə bunu mən 102 yazıram. Baxaq misalımıza. 2 vurax x-in əvəzinə yazsam 102, yəni 2 bölək 100 yaza bilərəm. Deməli alınacaqdır. Sürətdə 12 vurax o 10 vracı nəyinir? Yəni 10^3 məqsədə oldu 4. 12-nin 4-də bölündüyünə 3 vuraq 10^3, yəni 3 kN/m. Yoldaşlar, bununla da statikanın əsaslar mövzusundan birinci başlıq olan qüvvə momenti, lin cin tarazlıq şərti və tarazığın növləri mövzusunda birinci başlıq bitdi. İkinci başlıqla və üçüncü başlıq yaxın zamanda xidmətsizdə olacaqdır. Diqqət üçün təşəkkürlər. Kanalı abunə olmağı unutmayın. Çox sağ olun.